Kuşada dalgalanır yollar bizi Kelebeğe bağlarır Bayrağımız Şuşa'da dalgalanır Yollar bizi Kelebeğe bağlarır Mən Xazqabıl rayonu Abdülabad kənd Natiq Üstəmov adına tam orta məktəbinin 7 yaşı şagirdi Zəfərli İlahə Budaqqızı. Mən Qarabağı ancaq eşitdiyim qədəriyle tanıyırdım. Amma artıq Qarabağ bizimdir. Biz Qarabağımızı Ağdamı, Şuşanı, Xocalını, Xankəndini, Xocavəndi, Cəbralı, Qubadlını, Zəngilanı, Füzulini, Kəlbəcəri, Laçını qarış-qarış gəzib görə biləcək. Mənfur düşmənlərimiz tərəfindən şah altında olan torpaqlarımız artıq qazaddır. Biz artıq bütöv Azərbaycanıq. Biz xalqımızın minlərlə igid oğulları sayəsində artıq qazad ölkənin vətəndaşlarıyıq. Dəmir yumruq olub nə qədər güclü xalq olduğumuzu hər kəsə sübut etdik. 30 ilə yaxın düşmən tapdağı altında olan torpaqlarımız 44 günlük Vətən müharibəsi zamanı öz azadlığına qovuşdu. Mən Qarabağ valideynlərimi söylədiyi, müəllimlərimin anlattığı qədəri tanıyırdım. Artıq həmin torpaqlara ayaq basa bilə, hər qarşını görə biləcəyim. Bunu canından keçərək şəhid olmuş minlərlə qəhrəman igidlərimizə, sağlamlığını itirən neçə-neçə qazilərimizə borcluyuq. Mən və mənim kimi şəhidlər firavan ömür yaşasın deyə onlar öz övladlarını vətənə amanət edib gözlərini əbədi yumdular. Biz onların göstəricisi sıcaq nəticəsində qan yaddaşımıza zəfər tariximizdə dəyişə bildik. 27 sentyabr 2020-ci ildə başlayan 44 günlük vətən müharibəsi 8 noyabr zəfər günü kimi tarixə yazıldı. Hər bir şəhidimizin ruhu qarşısında baş əyirik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.